Salam değerli izləyicilər, pensiyalar orta hesablı 50 manat artacaq və söhbət kimlərdən gedir xəbəri ətraflı diqqətinizə çatdıracağım. Videonu paylaşıb burada üstəgəl işarəsinə bir dəfə toxuna bilərsiniz. Değerli izləyicilər, Milli Məclisin Komitə sədri Musa Quliyev İqtisadiyyat Azı açıqlamasında bildirib ki, əmək pensiyaları haqqında qanunun tələblərinə görə cari ildə orta əmək haqqının artım faizinə uyğun olaraq gələn ilin pensiyalarının sosial sığorta hissəsi artırılır və pensiyalar artımla müəyyənləşir. Bu il Azərbaycanda orta aylıq əmək haqqının artım faizinin indiyə qədər 9,2% olduğunu xatırladan komitə sədri bu rəqəmin ilin sonuna qədər dəyişməyəcəyini ehtimal edir. Bu o deməkdir ki, gələn il bütün pensiyaların sığorta hissəsi 9,2% artacaq. Bu orta hesabla pensiyaların orta məbləğinin 50 manat yüksəlməsi deməkdir. Komitə sədri əlavə edib ki, 2026-cı ildə pensiyaların orta aylıq məbləği 590 manata çatacaq. Yaşa görə pensiyanın orta aylıq məbləği isə 630 manat təşkil edəcək.